Salam, hörmətli izləyicilər. Sizlərə yeni satışa çıxmış mənzili təqdim edirəm. Mənzil bir otaqdan 2 otağa düzəldilib. Ümumi sahəsi 60 kvadrat metrdir. Yeni təmirdən çıxıb. 15 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Mənzilin qonaq otağıdır. Qonaq otağına mətbəxə keçid var. Bina yaşayışlı binadır. Binada qaz qubca var. Heydər Parkının Təzə Bazarın yanında yerləşir. Mənzilin sanitar qovşağıdır. Gördüyünüz kimi bütün aksesuarlar qurulub. Keçirik mənzilin yataq otağına. Yataq otağından balkona çıxış var. Gördüyünüz kimi balkon da təmirlidir. Mənzil haqqında ətraflı məlumat əldə etmək üçün aşağıdakı qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər. Sağ olun.